Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyicilər. Gördüyünüz kimi bu dəfə də yolumuzu Azərbaycanın gəzməli, görməli, gözəl yerlərindən birinə salmışıq. Bu dəfə Şəmkir rayonu Könüllü kəndinə gəlmişik və inanıram ki, burada da bizim bir-birindən maraqlı məqamlar gözləyir. Mən nəzərinizə çatdırım ki, bizim elektron ünvanımıza, yəni Şəmkir rayon Könüllü kənd sakinləri çoxsaylı məktublarını ünvanlayıblar. Şəxsən Emin Həsənoğlu bizi yazaraq bu kəndə dəvət eləyibdi. İndi biz də telefon əlaqəsi saxlamışıq, qarşıda bizi qarşılayacaqdır. İnanıram ki, buranın sakinləri piyada verilişinin izləyiciləridir və piyada verilişini qonaqpərvərliklə qarşılayacaqlar. Şəxsən bizi böyük bir qonaqpərvərliklə qarşılayacaqlar. Və siz də bizim ekran alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, təkliflərinizi, məktublarınızı yazıb göndərməyi unutmayın. Siz yazın, göndərin, biz də sizin təkliflər, fikirlər əsasında, hətta suallar əsasında verilişimizi daha maraqlı etməyə çalışaq. Sizin göndərdiyiniz sualları isə kəndlərdə, rayonlarda, şəhərlərdə sakinlərə, müsahiblərimizə yaxınlaşaraq müraciət eləyək, sizin sualları ünvanlandıraq. Görək, göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdır. Və həmçinin verilişimizin çəkilişlərini harda görmək istəyirsinizsə, onu da yazıb göndərə bilərsiniz. Necə ki, Şəmkir rayon Könüllü kəndindən Emin Həsənoğlu yazıb göndərdi. Biz də onun dəvətini qəbul eləyərək bu dəfə yolumuzu bu gözəl elə obaya saldıq. İndi isə gedək Şəmkir eli Könüllü kəndinə. Görək başımıza nələr gələcək. Könüllü kəndindəyik. İndi bizi bu kəndə dəvət eləyən Emin Həsənoğlu olubdu. Elektron ünvanımıza çox saylı məktublarını yazıbdı ki, bəs sizi Könüllü kəndində görmək istəyirik. Elə xanımlardan soruşaq, görək Emingilin evi hansıdır. Təxmini ünvanı bilirdim, ancaq salam əleyküm, necəsiniz? Sağ olun. Könüllü kənd sakinisiniz? Bəli. Adınız nədir? Məmmədova Mülayim. Mülayim xanım, bax bu Könüllü kəndinə bizi Emin Həsənoğlu adlı bir şəxs dəvət eləyibdi. Dedilər ki, soruşa-soruşa gəldik, daha doğrusu dedilər bu küçədə yaşayır. Onların evi hansıdır? Yine düz gəlibsiniz, ünvanı buradır. Doğru ünvana gəlmişik. Gəlibsiz, bəli. Siz özünüz də bu küçədə yaşayırsınız? Bəli, bəli. Qonşuyuq elə Emin. Qonşusuz. Bizim piyada verilişinin gəlməyinə necə, şad olursunuzmu? Hə, xoş gəlibsiz, səfa gətiribsiz. Çox sağ olun, təşəkkür. Gələsiz. Dənimizə qonağımız olun. Yox, çox sağ olun. İndi elə Emin özü deyəsən çıxdı. Emin, necəsən? Yaxşıyam, xoş gəlirsiniz, həmkəsiz gələsiniz. Allah razı olsun. Deyən bizim səsimizi eşitdin, elə gözləyirdin bizi, hə? Hələ gözləyirdim. Sağ olun, Allah sağ olsun, xoş gəlsin. Emin, bax, çoxsaylı məktublar yazdın, qeyd elədin ki, piyada verilişinin çəkilişlərini məhz istəyirsən Şəmkir elinin Könüllü kəndində həyata keçirək. Hardan yarandı bu fikir? Çox istəyirdim ki, belə bir şey bizim kənddə də olsun. Allah canı sağ olsun ki, sözüm yerə salmayıb gəldiniz. Təşəkkürlər. Emin hətta bizi dəvət eləyən zaman qeyd elədi ki, gələn zaman birinci bizim evə gələrsiniz. Ona görə biz bu dəfə yolumuzu verilişimizin başlanğıcında elə ilk olaraq Emincilin evinə saldıq. Kimdən soruşduqsa Emin Həsənoğlu harada yaşayır? Elə küçəni göstərdilər, ünvanı göstərdilər və burada da bir xanım var idi. Həmin xanım da dedi ki, doğru gəlib. Qonşu Mülayim xanım. Deyəsən, bu kənddə hər kəs səni tanıyır. Hamı Emin Həsənoğlu kimi tanıyır. Kimdən soruşsan, ünvanı dəqiq göstərəcək. Maşallah. Və inanıram ki, bu kənddə bizi daha maraqlı məqamlar gözləyir. İnşallah, yaxşı olar. Kəndin cəmaatına deyəsən, artıq xəbər də verilir. Yayımışam, bəli. Yayıbsan. Onda gedək görək bizim qarşıda başımıza nə gələcək. Yaxşı olar. Yaxşı olar. Onda gedək də, gedək. Kənd sakinlərinə yaxınlaşaq, maraqlı suallarımızla müraciət edək. Artıq elə kənd sakinləri bir yerə toplaşıblar. İlk müsahibimiz özünü təqdim eləyər. Hüseynov Məhəmməd. Könüllü kənd sakinisiniz, Məhəmməd? Bəli, Könüllü kənd sakini. Necədir bu kənddə əhval, ruhiyyə necədir? Bu kənddə əhval çox gözəl, çox yaxşıdır, şükür Allaha. Respublikanın, dövlətimizin çiçəklənən devridir. Çox yaxşı. Çox yaxşı. Bax, piyada verilişinə baxarsınız yəqin. Həmişə baxırıq. Çünki Könüllü kəndindən maşallah olsun, o qədər dəvətlər olundu. Biz də nəhayət yolumuzu saldıq bu kəndə. İnanıram ki, bu kənddə baxıcılar daha çoxdur. Demək olar ki, Kəpəz televiziyası izlənən hər bir yerdə bu verilişi izləyirlər.
Çox sağ olun, təşəkkür edirik. İndi 5 sualdan sizə müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsanız bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin. Gəlir ilk sualımız Məhəmməd adlı könüllü kənd sakininə görə sualımızı doğru cavablandıra biləcəkmi? İlin 4-cü ayı hansıdır? İlin 4-cü ayı aprel ayı. Aprel ayı. Bəlkə fikirləşəsiniz, bəlkə yerlərini dəyişiblər aylar. Yox, hələ ki eşitməyib, yəqin ki hələ dəyişmirlər. Hələ ki eşitməyibsiniz və deyirsiniz ki, ilin 4-cü ayı hansı aydır? Aprel ayı. Aprel ayı. Birinci suala doğru cavab verdiniz, təbrik edirəm sizi. Keçid aldınız növbəti ikinci suala görə. İkinci sualı da doğru cavablandıra biləcəksinizmi? Uzaq sahillərdə filmində Mehdi'nin ləqəbi nə idi? Hamı bilir, Mikhailo. Mikhailo. Bəlkə fikirləşəsiniz, bəlkə Vasilin. Yəqin ki fikirləşmə dəymə, Vasilin onun dostunun adı idi. Baxıbsınız, özünüz o filmə baxıbsınız? Dəfələrlə. Dəfələrlə. Deməli deyirsiniz, Uzaq sahillərdə filmində Mehdi'nin ləqəbi nə idi? Mikhailo. Mikhailo. Son qərar olaraq Mikhailo söylədiniz və bu cavabınız da doğru cavab oldu. Yenə təbrik edirəm sizi. Keçid aldınız növbəti 3-cü suala görə. 3-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Dəvənin hər ayağında neçə barmağı var? 2. 2. Dəvə görübsüz? Görməmişəm, amma biləm. Dəvə cütdırnaqlı heyvan sayılır yəqin ki. Cütdırnaqlı heyvan sayılır. Ümumiyyətlə, kənd yerlərində, Azərbaycan kəndlərində dəvə saxlanılırmı? Misal üçün, misal olaraq elə könüllü kəndi götürək. Könüldə olmuyor, başqa rayonlarda olub. İndi Yevlaqda, Dəvətçidə, yəqin Dəvətçidə. Bəs əsasən bu könüllü kəndində hansı heyvandarlığa üstünlük verilir? Əsasən iri buynuzlu və xırda buynuzluya üstünlük verilir, bir də toyuq cücəyə. İri buynuzlu, xırda buynuzlu və toyuq cücə. Sizin özünüzün necə, varınızdır mı, sir deyilsə? Mənim özümdə toyuq cücədir, yox. Toyuq cücədir. Baxmaq çətindir deyə baxmırsınız iri buynuzlular? Yox, şəraitə uyğun, evimiz hələ təzə həyət yan sayəsində tikilmişdir, ona görə hələ tam... İnşallah istədiklərinizə çatarsınız, həyətiniz də hazır olar, iri buynuzlu heyvandarlıqla da məşğul olarsınız. Deməli, dediniz dəvənin hər ayağında neçə barmağı var? Dəqiq bilmirəm, 2 demişəm. Yəni, son qərarı siz söyləyəcək? Son qərarımız 2-dir. Son qərarınız 2 oldu. Mən nəzərinizə çatdırım ki, oyun ərzində sizin köməkləriniz də var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Və bəzi suallara variantlar veriləcəkdir. Köməkdən istifadə etməyibsiniz hələ ki. Və son qərar olaraq söylədiniz. Variantlardan istifadə etmək olardı, amma onsuz da dəqiq bilmirəm deyə istifadə etmirəm. Onsuz da son qərarı söyləyibsiniz. Son qərar da söylənildisə qərarı dəyişə bilməzsiniz və doğru qərar oldu, təbrik eləyirəm sizi. Bəli, dəvənin hər ayağında 2 barmağı var. Doğru cavab verdiniz və keçid aldınız növbəti 4-cü suala. Görək, 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Dünyada ilk qaz quyusu harda qazılmışdı? Bakıda, Məhdud Suraxanıda. Yəni, hansı ölkədə? Azərbaycanda. Azərbaycanda. Birbaşa cavab verirsiniz, ancaq kənardan isə deyirlər ki, tələsmə. Neft quyusu Azərbaycan Suraxanındadır. Qaz quyusu dəyək bilməm, yenə onda həmin variantı təklif edirəm. Heç bir köməkdən istifadə etmirsiniz və deyirsiniz ki, Azərbaycanda. Bəli, səhv də olsa. Səhv də olsa, son qərarınızdır? Bəli. Son qərarı söylədiniz və oyunun qaydalarına görə qərarınızı dəyişə bilməzsiniz. Siz variantlar istəmədiniz, nə də digər köməklərdən istifadə etmədiniz və birbaşa dediniz ki, dünyada ilk neft qaz quyusu məhz Azərbaycanda qazılıbdır. Variantlar desəydik, sizə Fransa deyərdik. Siz o Fransanı qəbul etməzdiniz. Və dediyinizin üstündə dayanardınız, doğru eləyib dayanardınız. Bəli, Azərbaycanda qazılıb ilk qaz quyusu. Doğru cavab verdiniz. Keçid aldınız sonuncu, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsaz, onda bizdən tamaşaçıların şahidliyi ilə 20 manat qazanacaqsınız. Görək, indi sualımızı doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız bir balaca çətin sual olacaqdır, ancaq maraqlı sualdır. Fobofobiya nədən qorxmaq xəstəliyidir? Bir balaca bu çətin oldu. Hə, variantlarınızı... Fobofobiya nədən qorxmaq xəstəliyidir? Hətta bu fobiyalar arasında deyilənə görə, yəni həkim rəylərinə görə
ən çətin müalicə olunan xəstəliklərdən biridir bu. Fobofobiya nədən qorxma xəstəliyidir? Fobiya bildiyimiz kimi qorxmadır və fobiyalar çox olur. Fobofobiya nədən qorxma xəstəliyidir? Saqqaldan qorxma xəstəliyi, küçəni keçməkdən qorxma xəstəliyi, hərbi geyimdən qorxma xəstəliyi və qorxudan qorxma xəstəliyi. 4 variant dedik sizə, 4-dən biri doğru olan cavabdır. Yəni, fobiyalar çoxdur. Agrofobiya var, paqanofobiya var. Bəs fobofobiya nədən qorxma xəstəliyidir? Qorxudan qorxma. Qorxudan qorxma. Bəlkə saqqaldan və ya hərbi geyimdən qorxma. Saqqaldan ola bilər, hərbi geyimdən nəsə ağlıma gəlmir. Yəni elə insanlar var, hərbi geyimli adam görəndə qorxurlar. İki variant arasında fikirləşdim. Saqqaldan qorxma, bir də qorxudan qorxma. Ona görə qorxudan qorxmaya üstünlük veririk. Qorxudan qorxmaya üstünlük verirsiniz. Fobofobiya nədən qorxma xəstəliyidir? Vaxtımız var. Son qərarı hələ söyləməyibsiz. Son qərarı söyləsəz, mən bir daha nəzərinizə çatdırım, qərarı dəyişə bilməzsiz ha. Zəng etmək imkanınız da var və kənardan bir nəfərdən kimdən istəyirsiniz kömək ala bilərsiniz. Bu 5-ci sualdır. Əgər doğru cavab versəz, tamaşaçıların şahidliyindən 20 manat qazanacaqsınız. Səhv olsa zəng etmirik, qorxudan qorxma variantını qəbul edirik. Qorxudan qorxma sizin son qərarınız oldu. Fobofobiya nədən qorxma xəstəliyidir? Biz saqqaldan dedik, siz isə söyləmədiniz. Halbuki fikrinizdən keçirdi. Əslində saqqaldan qorxma xəstəliyi deyil. Yaxşı ki, onu söyləmədiniz. Orada küçəni keçməkdən variantı var idi. Kənardan hətta bir nəfər qeyd elədi ki, küçəni keçməkdən olacaqdı. Siz onu da söyləmədiniz və onu da doğru elədiniz, söyləmədiniz. Çünki o da doğru cavab deyildi. Hətta bu bəzi həkimlərin, bu sahədə çalışan həkimlərin rəylərinə görə, qeyd etdiklərinə görə fobofobiya xəstəliyini müalicə etmək daha çətindir. Digər fobiyalı xəstələri müalicə etməkdən. Bu isə qorxudan qorxma xəstəliyidir. Siz alqışlaya bilərlər. 20 manat qazandınız tamaşaçıların şahidliyinlə. Bax, bu 20 manat sizin halalca qazancınızdır. 20 manat sizin halalca qazancınızdır. Gözləyirdiniz belə bir şey? Gözləmirdim, ani olaraq rast gəldim. Və çox sağ olun, verilişiniz uzun ömürlü olsun. Piyada verilişi davam eləyir və gördüyünüz kimi Şəmkir elinin könüllü kəndindəyik. Buranın sakinləri də maşallah olsun, bizi böyük bir qonaqpərvərliklə qarşıladılar. Mən buna görə bütün könüllü kənd sakinlərinə öz təşəkkürümü bildirirəm. Və yeni il ərəfəsində çəkdiyimiz verilişlərdə, yəni Gəncə şəhərində çəkdiyimiz verilişlərdə bir iştirakçını lentə almışdıq. Qeyd eləmişdi ki, könüllü kənd sakiniyəm. Və bugün həqiqətən şahidi olduq ki, həmin iştirakçı könüllüdə yaşayır. Yenidən bizim sualları doğru cavablandırıb qazanmaq istəyir. Özünüzü təqdim eləyərdiniz. Əliyev Bəxtiyar. Bəxtiyar. Vəsim. Məmmədov Nəsib. Məsim. Nəsib və Bəxtiyar. Bəxtiyar, bir dəfə sənin lentə almışıq, 20 manat qazanıbsan, səhv etmirəm. Qazanıbsan. Bugün sizin kəndinizdəyik. Söz vermişdik yeni il çəkilişlərində ki, yolumuzu könüllü kəndinə salacaq. Bugün biz sözümüzə əməl elədik. Və 5 sualla müraciət edirik indi sizə. Əgər suallarımızı doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Gəlsin sual. Gəlsin. Gəlsin. Gəlir ilk sualımız görək, sualı doğru cavablandıra biləcəksiniz. Türklər nəyə kravat deyirlər? Nəyə kravat deyirlər? Kaliski. Nəyə? Kalestoka. Qalstuka. Bəli, bəli, kalestuka. Yəni, mən qalstuka eşitmişəm, kalestuk yox. Kalestuk, deyil mi? Qalstuk. Hə, türlər qalstuka deyir kravat. Qalstuka kravat deyirlər. Əslində, ruslar qalstuk deyir. Bizdə də, Azərbaycanda da qalstuk deyilir. Kalistuk deyilmir. Yəni, Bəxtiyar Kalistuk dedi, ona görə deyirəm ki, Bəxtiyar, bugündən... Necə? Həyəcanlı yetirəm. Biraz həyəcanlısan, mən başa düşürəm sənin həyəcanlı olmağını. Və qalstuka türklər dediniz ki, kravat deyirlər. Özünüz heç taxıbsınız qalstuk? Bir dəfə. Təhdirirdim ona görə. Şəkil çəkdirirdin onun üçün. Bəs siz nə? Valla, mən ümumiyyətlə bir şey qalstuk taxmamışam. Yox, taxmamışam. Nə də? Heç toy gününüzdə də taxmayıbsınız qalstuk?
Yox, taxmamışam. Yəni belə də ki, kəpən əhli uzunlardan yox. Hə, lap yaxşı. Və son qərarınızdır da, yəqin ki. Son. Bəli, son qərarım. Son qərarı söylədinizsə, oyunun qaydalarına görə qərarı dəyişə bilməzsiniz və doğru qərar oldu. Bəli, təbrik edirəm sizi. Türklər qalstuka kravat deyirlər. İndi keçid aldınız növbəti ikinci suala. Görək ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Yaz fəslinin birinci ayı hansıdır? Hansıdır? Aprel? Mart. Bəs aprel dediniz elə? Yox, indi səhv düşdük də, mart. Mart. Gəlir ha, yaz fəsli yavaş-yavaş yaxınlaşır. Özünü bilindirir. Bilindirir, yox, hələ qış fəslidir. İndi... Yaxşıdır, nə bilir? Hava hələ ki, yaxşıdır, deməli, yazın gəlişi artıq hiss, indidən hiss olunmaqdır. Mart ayı yaz fəslidir. Sualımız belədir ki, yazın ilk ayı, yaz fəslinin ilk ayı hansıdır? Son qərarı siz söyləyəcək. Mart ayı. Və ikinci suala da doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti üçüncü suala. Üçüncü sualımız bir balaca bəxtinizə çətin sual düşüb. Kanada sözünün hərfi mənası nədir? Şəhər yoxsa kənd? Olamı variantlardan sadə eləyək. Elə variantlar dedim də, şəhər yoxsa kənd? Şəhər. Kanada sözünün hərfi mənası nədir? Şəhər yoxsa kənd? Son qərarı siz söyləyəcəksiniz. İki variant var, ikisindən biri doğru olan cavabdır. Kənd yeri. Deməli, Kanada sözünün hərfi mənası kənd deməkdir. Deyir də, olsun qoy kənd. Olsun kənd. Kanada böyükdür. Kənd də böyükdür, ona görə kəndi seçirik. Şəhər adətən kənddən daha böyük olur. Bizim kənd vafşı şəhərdən də böyükdür. Olsun, köməkçi deyir, kənd qoy olsun. Son qərarını... Kənd. Son qərarı söylədinizsə, oyunun qaydaları belədir, qərarınızı dəyişə bilməzsiniz. Kanada sözünün hərfi mənası şəhərdir, yoxsa kənd? Əgər şəhər desəydiniz, doğru cavab verməzdiniz. Çünki kənd mənasını verir, Kanada sözünün hərfi mənası necə? Kənddə böyümüşdüm, ona kənddə hər şey bilməlidir, hər şeydən anlaşı olmalıdır. Hə, deməli, Kanada ilə də əlaqəniz var deyə bildisə? Bildik. Lap yaxşı, keçid aldınız növbəti dördüncü suala. Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksinizmi? Qarson sözü fransızcadan tərcümədə nə deməkdir? Afsant deməkdir. Bəlkə fikirləşəsiniz, bəlkə başqa bir cavabdır, başqa bir variant. Axırıncı bir sözdür. Biz hələ son qərarı soruşmamışıq, yəni fikirləşin. Qarson sözü fransızcadan tərcümədə nə deməkdir? Afsant. Qulluqçu. Oğlan. Qız. Afsant. Afsant olsun. Afsant olsun. Bəlkə qulluqçu? Yox. Qulluqçu o vaxtı yox idi. Hansı vaxt? Bir də afsant rus dilindədir. Fransız dilində qarson sözünün tərcüməsi nədir? Gə qulluqçu deyək. Qulluqçu qoy olsun. Qulluqçu. Afsant demişdiniz ha? Afsant biraz orada bu Rus əlifbasına çəkir, amma qoy qulluqçu olsun. Qulluqçu. İnsan üçün bu qulluqçudur. İndi son qərarı söyləmək vaxtı gəlib çatıb. Son qərarı siz söyləyəcəksiniz. Əgər qərarınız doğru olsa, onda növbəti suala keçid alacaq. Qulluqçu. Mənim adım Arif deyil, Samirdir. Mən bunu deməkdən yorulmuşam, valla. Və dediniz ki, qarson sözü fransızcadan tərcümədə qulluqçu deməkdir. Afsant demişdiniz, sonradan qərarınızı dəyişdiniz. Orada digər variantlar da var idi, onlara heç yaxın gəlmədiniz. Qarson sözü əslində fransızcadan tərcümədə afsant demək deyil. Yaxşı ki, afsant söyləmədiniz. Orada variantlarda qız da var idi. Qız da demədiniz. Və
onu da əcəb elədiniz demədiniz. Çünki qız variantı da doğru cavab deyildi. Dediniz qulluqçu deməkdir. Əslində isə qarson sözü fransızcadan tərcümədə oğlan deməkdir. Oğlan deməkdir. Qarson, yəni oğlan belə çağıran zaman sadəcə olaraq burada elə düşünülür ki, ofisant və ya qulluqçu deməkdir. Əslində fransızcadan tərcümədə qarson oğlan deməkdir. Yəqin bugündən etibarən bilərsiniz. Bilərik də yəqin. Bilərik. Maraqlı iştirakçılar oldunuz. Bir dəfə qazanmışdım Bəxtiyar. Bugün təəssüf qazanan var. Çox təəssüf. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Piyada verilişi davam edir və gördüyünüz kimi Şəmkir elinin Könüllü kəndində. İndi növbəti iştirakçımıza yaxınlaşaq, maraqlı suallarımızla müraciət eləyək, görək sualları doğru cavablandırıb qazana biləcəkdim. Salam əleykə, özünüzü təqdim eləyək. Məmmədov Behbud. Behbud, Könüllü kənd sakinisən? Bəli. Bəlkə sən də deyəsən, bu kəndin əhval ruhiyyəsi necədir? Çox gözəl, hamı bir-birindən şəndi, mehribandı. Kəndin ərazisi böyükdür, əhalisi də çoxdur, səhv etmirəmsə. Bax, bu cəmaat, kənd cəmaatı, hər kəs bir-birini tanıyırmı? Yəni, sən özün misal üçün, kənddə hər kəs tanıysan? Bəli, tanıyırıq. Yəni, əhali çoxdur, ona görə deyirəm. Yox, nə olsun, elə çıxacaq yerimiz buradır hamımız, elə... Hə, bura kəndin mərkəzidir. Elə bir-birinə qohumluqdur, şeydir, tanışdıqdır, dostlardır. İndi Behbud, piyada verilişinə sən də yəqin ki, baxırsan. Baxıram, bəli. Sir deyilsə, necə verilir? Çox gözəl, elə xoşuma da gəlir. İntro belə verilişlərdən çox xoş deyirəm. İndi sənə 5 sualına müraciət eləyəcəyik. Əgər suallarımızı doğru cavablandırsan, 20 manat qazanacaqsan. Gəlsin sual. Buyurun, gəlsin. Gəlir ilk sualımız Behbud adlı könüllü kənd sakininə. Görək, sualımızı doğru cavablandıra biləcəkmi? Atalar sözünə görə, igid ölər nəyi qalar? Adı. Adı qalar. Bəlkə bankda krediti qalar? Yo, indiki devirdə ola bilər, əmbə bu atalar o vaxt deyib, ona adı qalar. O vaxt deməli, bankdan kredit götürmək yox idi, ha? Yox, indi igidlər elə yazıb bankdan götürür, ancaq kredit igidliyə eləyirlər. O vaxtın igidlər isə adı qalar. Deməli, el deyiminə görə, atalar sözünə görə, igid ölər nəyi qalar? Adı qalar. Adı qalar. Və birinci suala doğru cavab verdim. Bəli, igid ölər, adı qalar deyib atababalarımız. Behbud adlı iştirakçımız da bu suala doğru cavab verdi. Keçid aldın növbəti. İkinci suala görə, ikinci sualda doğru cavablandıra biləcəksən. O olmasın, bu olsun filmində Gülnaz xanımın atasının adı nə olur? Rüstəm bəy. Rüstəm bəy. Bəlkə fikirləşəsən, bəlkə qoça əskər. Yox, Rüstəm bəyin bəxti bu dəfə də gətirməli. Rüstəm bəyin bəxti bu dəfə də gətirmədi. Görünür o filmi əzbərləyibsən. Azərbaycanla sevilən filmlərindən biridir. Dedin, Rüstəm bəyin yenə də bəxti gətirmədi, ancaq... Mənim bəxtim gətirdi. Sənin bəxtin gətirdi. Onda belə deyək də, Rüstəm bəyin bəxti gətirməsə də, Behbud bəyin bəxti gətirdi. Bəli, doğru cavab verdim bu suala da. Behbud, Gülnaz xanımın atasının adı Rüstəm bəy olur. Doğru cavab verdin. Keçid aldın. Növbəti üçüncü suala görək. Üçüncü sualı da doğru cavablandıra biləcəksən mi? Növbəti sualımız belədir ki, böyük bir bəstəkarımız Qara Qarayev Azərbaycan hansı şəhərində anadan olub? Qara Qarayev Azərbaycanın hansı şəhərində anadan olub? Böyük bəstəkarımız. Variantlardan istifadə edək, görək bəlkə. Variantlardan istifadə etmək istəyirsən. Mən nəzərinizdən çatdırım, digər köməklərin də var. Zəng edərək kömək ala bilərsən bir suala, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar da verilir. İndi variantlardan istifadə eləsək yaxşı. Variantlardan istifadə etmək istəyirsən. Qara Qarayev hansı şəhərdə anadan olub? Yəni Azərbaycanımızın böyük bəstəkarı Qara Qarayevdən gedir söhbət. Gəncə şəhərində, Bakı şəhərində, Sumqayıtda və Şəki şəhərində. Ola bilsin, ya Sumqayıtdır, ya Bakıdır, ikisindən biri. Ya Sumqayıtdır, ya da ki Bakıdır deyirsən. İndi görək, son qərarı sən söyləyəcəksən. Əgər qərarın doğru olsa,
onda bizdən növbəti suala keçid alacaqsan. Bakını götürür. Bakını götürürsən, Bakı deyirsən. Kənardan Sumqayıt deyirdilər ha ancaq. Yox, Bakı da yəqin ki. Bakı da yəqin ki. Və Gəncə şəhəri demədin. Gəncə 100% deyil. Gəncə, ona görə ki, biz Bakı deyil, Gəncədə yaşayırıq. Hə, Gəncə ilə Könüllü kəndinin arası yaxın olduğuna görə elə deyirlər ki, biz demək olar ki, Gəncədə yaşayırıq, tez-tez gediş-gəlişiniz ora olur, eləmi? Elədir, bəli. Son qərarı sən söyləyəcəksən, Behbud. Qara Qarayev, hansı şəhərimizdə anadan olub? Bakı şəhərini götürürəm. Bakı şəhəri. Ola bilər, yoxsa son qərarın? Son qərarımdır, Bakı. Son qərarın Bakı. Və Şəki demədin. Halbuki Şəki şəhəri də bir çox böyük sənətkarları, gözəl insanları yetişdirən şəhərlərdən biridir. Gəncə şəhərini də demədin. Gəncə haqqında daha çox məlumatın olduğu üçün dəqiq dedin ki, Gəncə deyil. Doğru elədin bu iki şəhərləri demədin. Və qeyd elədin ki, Bakı şəhərində olub. Kənardan Sumqayıt deyirdilər. Sən isə demədin Sumqayıt. Niyə demədin Sumqayıt? Nə bilim. Çünki doğru cavab deyildi. Doğru cavab Bakı şəhəridir. Təbrik eləyirəm səni. Keçid aldın Behbud. Dördüncü suala. Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız da maraqlı bir sualdır. Bir qalanın sirri filminə baxıbsan? Baxmışam, mən. Baxıbsan. Və sualımız elə bu filmlə bağlı bir sualdır. Bir qalanın sirri filmi. Məmməd Hüseyn Təhmasibin hansı piyesi əsasında çəkilmişdi? Hadı budur, yəqin ki, olar. Piyes. Piyes, hansı? Bir qalanın sirri filmi Məmməd Hüseyn Təhmasibin hansı piyesi əsasında çəkilmişdi? Özü də deyirsən, baxmışam həmin filmə. Variantlardan istifadə edək ki, bu da ola bilmək. Variantlardan istifadə etmək istəyirsən. Hadı budur. Simnar xanın maceraları, Çiçəkli dağ və Qanlı qaya. Yox, variantlarımız arasında qanun naminə olmadı, Qanlı qaya oldu. Kənardan deyirlər qanun naminə. Qanlı qaya deyil. Çiçəkli dağ olsun. Çiçəkli dağ olsun. Bəlkə qanlı qaya. Yox, qanlı qaya olmaz. Çiçəkli. Çiçəkli dağ olsun deyirsən. Məmməd Hüseyn Təhmasibin hansı piyesi əsasında Bir qalanın sirri filmi çəkilmişdi? Köməklərdən istifadə etmirsən? Köməklərdən istifadə elədir. Yəni zəng etmək köməyində var. Kənardan kimdən istəyirsən kömək ala bilər. Son qərarı sən söyləyəcəksən, Behbud. Hələ ki, son qərarını söyləməyibsən. Ancaq Çiçəkli dağ deyibsən, ha? Bəlkə elə də o qəbul eləyək onu. Şey eləyək də, onsuz daş atıb qolumuz ağrımayır. Çiçəkli. Deməli, Çiçəkli dağ son qərarın oldu. Hə, son qərar Çiçəkli. Bu dördüncü sual idi. Dördüncü suala da son qərarını söylədin. İndi görək, qərarın doğrudurmu? Əgər hadı budur desəydin, halbuki birinci hadı budur demişdin, sonradan demədin. Desəydin, doğru cavab olmazdı. Yaxşı ki, demədin onu. Və dedin ki, Çiçəkli dağ. Kənardan dedilər Qanlı qaya. Qanlı qayanı bəlkə deyəsən, demədin. Və Çiçəkli dağ dedin. Doğru olanını seçdin. Bəli, Çiçəkli dağ piyesi əsasında çəkilibdir həmin Bir qalanın sirri filmi. Doğru cavab verdin və keçid aldın növbəti sonuncu suala. Görək, sonuncu sual da doğru cavablandıra biləcəksənmi? Hansı peşə sahiblərinə kinoloq deyirlər? Hə, itə baxanlara. İtə baxanlara. İt eləyənlərə, bəli, o iti nətər deyilmi? Yəni, it təlim, iti təlimləsin, məşğul olanlar. İti təlim eləyənlərə, deməli, kinoloq deyirlər. Bəlkə fikirləşəsən, bəlkə kino çəkənlərə... Yox, yox, 100% biləm bu sualın cavabını. 100% bilirsən. Özünün həyətində itim var. Olub da, mən hazırda yoxdur. Hal-hazırda yoxdur. Necə yəni, kənddə yaşayasan, özdə həyətdə it saxlamayasan? Nəyim var ki, nəyim də gəlib aparalar, itə ehtiyacım yoxdur. Deməli, deyirsən ki, kinoloqlar hansı peşə sahiblərinə deyilir? Sən də deyirsən ki, iti əhəlləşdirən. İt təlimçilərinə kinoloqlar deyilir. İt təlimçilərinə. Kino çəkənlərə demədin. Kino tənqidçilərdə demədin.
Birbaşa? Bəli. İtə baxanlar, it təlimçilərinə. İt təlimçilərinə. Bir çox insanlar kino sözünü eşidən zaman elə düşünərdilər ki, kino çəkənlərə və ya kino tənqidçilərinə deyilir. Əslində isə kinoloq, bax səni bu yerdə həqiqətən alqışlaya bilərlər. Çünki 20 manat qazandın, doğru cavab verdin. Kinoloq it təlim eləyənlərə, yəni it əhilləşdirənlərə deyilir. Sən də doğru cavab verdin və bizdən tamaşaçıların şahidliyinlə 20 manat qazananlardan oldun. Buyur Behbud, bu sənin halalca 20 manat qazancın. Gözləyirdin belə bir şey? Yox, heç ağlıma gəlməzdi ki, bizim kəndimizə belə bir canı çəkiliş olar. Çox gözəl, xoşuma gəldi. Elə Allah deyə canınızı sağ eləsin, elə kasıbçılıq idi, amma yaxşı yerində. Qazın pulu. Ehtiyac var idi, hə? Böyük. İndi sir deyilsə, neyiniyəcəksən o 20 manat? Borcum var, bax, borcum verəcəm. Hə, çox sağ ol, təşəkkür edirik. Yəqin bizim də bir xeyirli işimiz oldu ki, Behbud bu gün 20 manat qazandı. Yerini cənnətdik. Çox sağ ol, təşəkkür edirik. O Allah, the almighty, Allahu Allah. Protect me and guide me, Allahu Allah. Oh, to your love and mercy, Allahu Allah. Ya Allah, don't deprive me, Allahu Allah. From beholding. Piyada verilişi davam eləyir və gördüyünüz kimi Könüllü kəndindəyik. Hal-hazırda da yolumuzu Könüllü kənd məscidinə saldıq və burada da bizi maraqlı məqamlar gözləyir. İnanıram ki, elə Könüllü kəndinin məscidi haqqında Ağsaqqalla müraciət eləyək. Ağsaqqal özünü təqdim eləyərdi. Kənd məscidinin axundu Hacı Nadir Adiloğlu. Bu məscidi demək olar ki, 2005-ci ilin İyul ayından tikməyə başlamışıq və 6 ay müddətində tikmişik. 2006-cı ilin Məhərrəm ayının birində Hicri Qəmər tarixindən təhvil vermişik, yəni cəmaatın istifadəsinə vermişik. Bizim kətlərdə məscid olmuyub. Qazax mahalında bu zamanlarda məscidlər Sovet dövründə çox uçurulub, dağıdılıb, az olub. Yəni dinimizdə təzyiqlər olub. Şükür Allaha ki, müstəqillik devrimizdə Respublikamızda məscidlərin sayı çox alıb, 2000-dən çox məscid var. Onun da tikilməsində, inkişafında hörmətli keçmiş mərhum prezidentimizin böyük əməyi var və indiki prezidentimiz İlham Əliyevin böyük zəhməti var. İmamzada məscidinin təmirində, Təzəfir məscidinin təmirində və başqa məscidlərin təmirində hökumət yaxından dindarlara kömək eləyir. Könüllü kəndinin özünün tarixi o qədər də böyük deyil. Dəmir yol xəttinin yaxın olması münasibəti o vaxtı mərhum məşhur şairimiz Respublikamızın himninin müəllifi Əhməd Cavadın təşəbbüsü ilə bu kənd vaxtı ilə salınıb və küçəmiz kəndimizin də indi əsas prospekti onun adını daşıyır, Əhməd Cavad prospekti. Əhməd Cavad özü ancaq Seyfəlidə doğulub dünyaya gəlibdir. Onun, Əhməd Cavadın da ata qohumu mənim babam Əmraslan kişi olub. Odur, ata qohumundan qalan onun bizik. Və bizim həmişə yaxınlığımız olub, münasibətlərimiz olub, evlatları ilə, həyat yoldaşı Şükürə xanımla. Bu məscidi İmam Zaman ağanın adına tikdirmişik. Hacı Məzahirin, Hacı Azadın, Hacı Azad mənim oğlumdur, Hacı Məzahir bizim dostumuzdur, hər ikisi Bakıda yaşayır. Onların köməyi ilə bu məscidi inşa etdirmişik, tikdirmişik, vermişik. Könüllü kənd cəmaatının dindarların istifadəsinə. Çox şükür Allaha ki, bu 7 il müddətində burada böyük gördüyümüz baxçanı salmışıq. Allahın köməkliyi ilə çalışırıq ki, dindarlarımıza, xalqımıza xidmət göstərək. Bax, bu könüllü kənd sakinləri necə? Məscidə pənah gətirirlərmi? Bəli. Əvvəlki illərə nisbətdə, indiki gün məscidə gələnlərin xeyli sayı çoxalıb. Dindarların sayı çoxalıb. O cümlədən də məni sevindirən əsas budur ki, cavanlarımız, uşaqlarımız buna böyük həvəs göstərirlər. Və inşallah yəqin gələcəkdə daha yaxşı olacaqdır. İnşallah. Bax, qeyd elədiniz ki, bu könüllü kəndi Əhməd Cavadın təşəbbüsü ilə yaradılıbdır. Əhməd Cavadın, əlbəttə ki, hər birimiz sənətinə valeh olan insanları, bütün Azərbaycan xalqı Əhməd Cavadın ilk olaraq yazdığı himni oxuyur, elə bunun özü böyük bir şərəfli işdir. Və qeyd elədiniz ki, Əhməd Cavadın ata qohumları bu kənddə yaşayıbdır.
İndi bu kənddə yaşayıram. Seyfəldə yaşayıb Əmir Aslan kişi mənim ana atamdır. Onlar ən yaxın ata qohumlarıdırlar. Bu ata qohumları arasında mənim yalnız soruşacağım odur ki, şair təbiətli insanlar varmı? Bəli. O cümlədən mənim qardaşım Gəncə Dram Teatrının artisti, əməkdar artisti Novruz Cəfərov. Onun 12 dənə pyesi var, gözəl əsərləri var, mindən çox şeirləri var və 60 ilin adına əməkdar artisti verdilər. Həm də böyük, demək olar ki, bir çox əsərlərin rejissorudur. Şəki Teatrında, Sumqay Teatrında, Gənc Novruz Teatrında əsərlər qoyubdur və bu dəqiqədə o yolda çalışırlar. Deməli, Əhməd Cavadın geni hələ də davam edir. Yəqin ki, gələcəkdə davam edəcəkdir, bu söhbət yoxdur. Ona görə gendən gələn hər bir şey bu nəsildə nə qədər ki ata nəsili var davam eləməlidir. Yəni bu Allahın verdiyi bir tövhədir. Çox sağ olun, təşəkkür edirik. Bir daha nəzərinizə çatdırım ki, Könüllü kəndindəyik və Könüllü kəndinin məscidinin axundu Hacı Nadir bizə çox maraqlı məlumatlar verirdi. Qarşıda bizi daha maraqlı məqamlar gözləyir. Ona görə verilişimizi sonuna dək izləməyi unutmayın. Piyada verilişi davam edir. Gördüyünüz kimi Şəmkir elinin Könüllü kəndindəyik və burada da maraqlı həmsöhbət olan insanlarla qarşılaşmışıq. Çox gözəl suallara cavab verirlər. Həm bildiklərini bizə də öyrədirlər, tamaşaçılar da bilirlər, deyirlər. Həmsinin bilmədiklərini bizdən öyrənirlər piyada verilişinin vasitəsilə. Və növbəti Könüllü kənd sakininə yaxınlaşaq, görək suallarımızı doğru cavablandıra biləcəkdimi. Salam əleykə, özünüzü təqdim edirəm. Hüseynli Elton. Hüseynli Elton. Elton, Könüllü kənd sakinisən? Bəli. Necədir burada əhval ruhiyyə? Yəni, gənclərə qarşı yaşlı nəsilin münasibəti necədir? Yaxşı. Yaxşı. Bəs gənclərin yaşlı nəsilə münasibətləri necədir? O da yaxşı. O da yaxşı. Elton, piyada verilişinə baxırsa? Bəli. Necə verilişdir, sir deyilsin? Yaxşı. Yaxşı. Eltona nə deyirik? Maşallah olsun, deyir yaxşı. Tək yaxşı olsun. Və 5 sualına müraciət eləyəcək. Əgər sualları doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Bəli. Gəlir ilk sualımız Könüllü kənd sakini Elton adlı iştirakçımıza. Kür çayının çox hissəsi hansı ölkənin ərazisindədir? Kür çayının çox hissəsi... Bir dəqiqə. Kür çayının çox hissəsi hansı ölkənin ərazisindədir? Türkiyə. Türkiyə. Bəlkə fikirləşəsən, bəlkə Azərbaycan. Variantlarını istifadə edir. Variantlar var, bəli. Mən nəzərinə çatdırım, digər köməklərin də var. Zəng edərək bir suala kömək ala bilərsən və kənardan kimdən istəyirsən kömək ala bilərsən. Hələ ki, bu suala qoy, özüm cavab verim, sonra zəng eləyərəm. Cavab vermək istəyirsən? Hə, variantlardan sonra cavab vermək istəyirsən. Kür çayının çox hissəsi hansı ölkədədir? Türkiyə, Gürcüstan, Azərbaycan və İran. Azərbaycanla İran döyük, bu 100%-dir. Türkiyə ilə Gürcüstan, Türkiyə qızıl gəldikdən başlayır. Türkiyə. Mən başlanğıcını demədim. Daha çox hissəsi hansı ölkədədir, onu sorur. Türkiyə. Türkiyə. Bəlkə Azərbaycanı deyəsən, bəlkə birinci sualdır, mən sənə kömək eləmək istəyirəm. Yox, Azərbaycan döyük, 100%-dir. Dirəşirsən Elton, bəlkə Azərbaycanı seçəsən. Mən döyük, 100%-dir, Azərbaycan döyük. Yəni, mən Eltona deyəsən ki, doğru cavabı söyləmək istəyirəm. Elton mənə eşitmək istəmir, ha? Son qərarı sən söyləyəcəksən, Elton. Son qərarı söyləsən əgər, qərarını dəyişə bilməzsən. Kür çayının çox hissəsi hansı ölkənin ərazisindədir? Türkiyədir. Son qərarın? Türkiyədir. Türkiyə dedin və üstündə dayandın. Çox asan və sadə bir sual idi. Və sən də bu suala cavab olaraq dedin ki, Türkiyə. Kür çayının çox hissəsi hansı ölkənin ərazisindədir? Türkiyə dedin, Türkiyədə başlanğıcını alır. Hətta Gürcüstanın ərazisindən də keçir Kür çayı. Daha çox isə İrandan keçmir. İranın ərazisində deyil. Ancaq Azərbaycanın ərazisindən keçir. Təəssüflər olsun, bu yerdə doğru cavab vermədim. Heç nə olmaz, olan işdir. Bax, bu yaxşı olmadı. Deyirdin, hə, yaxşı, yaxşı, bu isə yaxşı olmadı. Heç nə olmaz, olan işdir.
Çox sağ ol, təşəkkür edirik. Maraqlı iştirakçı oldu. Piyada verilişi davam edir. Könüllü kəndindəyik. Şəmkir elinin Könüllü kəndində. Çox maraqlı sakinləri var bu kəndin. Yəni, çox gözəl həmsöhbət olan insanları var və qonaqpərvər insanları var. Elə növbəti Könüllü kənd sakininə yaxınlaşaq. Maraqlı suallarımızla müraciət edək. Görək sualları doğru cavablandıra biləcəkdim, qazana biləcəkdim. Salam əleykə, özünüzü təqdim edək. Əleykümə salam, Məmmədov Şahin. Könüllü kənd sakini. Könüllü kənd sakinisə. Necədir burada əhval ruhiyyə Şahin? Laf yaxşı, hər şey yaxşıdır. Şahin, bayaqdan biz fikir veririk, digər iştirakçılar çəkən zaman kənardan durub köməklər eləyir. Hərdən köməklərin doğru olur da, ancaq səni eşitmirdilər. Bəli. İndi Şahinin özü bizə həmsöhbətdir və müsahibimizdir. 5 sualına müraciət eləyəcək Şahin. Doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Gəlsin. Gəlir ilk sualımız Könüllü kənd sakini, Şəmkir elinin, bax bu gözəl yerindən, Könüllü kəndindən olan Şahinə. 20-ci əsrin ortalarında kimlər ən böyük papaq qoyurdular? Bu məntiqi bir sualdır. Əgər məntiqlə fikirləşsən, çox asan bir cavabı var. 20-ci əsrin ortalarında ən böyük papağı kimlər qoyurdu? Variantlardan. Variantlardan. Kənd xudalar. Aşıqlar. Başı yekə olanlar. Və fəhlələr. Aşıqlar. Aşıqlar. Bəlkə məntiqlə fikirləşəsən, cavabını söyləyəsən. Elə həmişə aşıqların papağı yekə olur. 20-ci əsrin ortalarında ən böyük papağı kimlər qoyurdu? Demək olar ki, elə hal-hazırda da ən böyük papağı həmin insanlar qoyurlar. Aşıqlar qoyur. Bəlkə fikirləşəsən, bəlkə başı yekə olanlar. Yox. Elə başı yekə olanlar deməli balaca papaq qoyurlar, hə? Yekə başlığı heç papaq qoymur. Çobanlar. Yox, ümumiyyətlə söhbət bütün papaq qoyanlardan getmir. Ümumiyyətlə papaq qoyan zaman kimlər ən böyük papaqları qoyurdular 20-ci əsrin ortalarında? Yekə başlılar, əgər yekə papaq qoyursa onu indi də qoyurlar da. Onun 20-ci əsrin ortalarında nə şeydir? Sual məntiqi sualdır. Aşıqlar. Aşıqlar deyirsən. Bəlkə yenə biz sənə şans verək. Bəlkə yekə başlar deyəsən. Yəni birinci sual deyə istəmirəm birinci sualdan oyunu tərk edin. Yaxşı, yekə başlar. İkinizlə razılaşıram. Razılaşsan bizim fikrimizlə. Başı yekə olan adamlar elə dədə babadan da, indinin özündə də ən böyük papaqları qoyublar da. Balaca papağı qoya bilməz ki, başı yekə olan adamlar. Sadəcə olaraq 20-ci əsrin ortaları dedik ki, bu aldadıcı bir fərddir, məntiqi sualdır. Mən əvvəlcədən də dedim ki, bu sualımız məntiqi sualdır. Və nəhayət köməkli elədik, doğru cavab söylədin Şahin. Oldu, oldu. Razılaşdın mı? Sağ ol. Bəli, 20-ci əsrin ortalarında, nəinki 20-ci əsrin ortalarında, hətta indi də ən böyük papağı məhz başı yekə olan insanlar qoyurlar. Bu məntiqi bir sual idi. Keçid aldın növbəti ikinci suala görə. İkinci sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, Azərbaycanda fəaliyyət göstərən Kanal S televiziyasının studiyası hansı rayondadır? Şəki deyirlər, razılaşaq. Şəki deyirlər, siz də razılaşsınız. Deməli, Azərbaycanda ümumiyyətlə regionlarda bir çox kanallar fəaliyyət göstərir. Mən yeri gəlmişkən piyada verilişi bütün regionlarda yayımlanır, bütün region televiziyalarında yayımlanır. Mən buna görə bütün region televiziyalarına, orada olan əməkdaşlarımıza öz təşəkkürümü bildirirəm və salamlarımı yetirirəm buradan. Deməli, deyirsən ki, Azərbaycanda fəaliyyət göstərən Kanal S televiziyasının studiyası hansı rayondadır? Şəki. Şəkidə. Son qərarındır. Şəki, bəli. Son qərarındırsa, qərarını dəyişə bilməzsən. Və doğru qərar oldu, təbrik eləyirəm səni. Keçid aldın növbəti üçüncü suala görə. Üçüncü sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki,
İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? Qırx gün. 40 gün. İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? 40 gün dedim. Nəyə əsaslanaraq 40 gün dedin Şahin? Kənd cəmaatından bir yerdə deyirik, yəqin ki, nəsə olar. Ancaq kənd cəmaatı bayaqdan düzdür, sənə kömək eləyir, sən 20 manat qazansan əlindən alacaqlar. Onu baxarıq indi. Deməli, İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? Son qərarın. 40 gün. 40 gün. Və doğru cavab oldu. Kənd sakinlərinə inanaraq, güvənərək sən də doğru cavabı söylədin. Keçid aldın növbəti. Dördüncü suala. Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belə. Futbolla maraqlanırsam? Belədir. İlk stadionlar hansı qədim ölkədə tikilib? Variant verə bilərsən. Variantlar. Digər köməklərin də var. İstifadə etmək istəmsən? Zəng etmək. Zəng etmək köməyində var və kənardan bir nəfərdən kimdən istəyirsən kömək ala bilərsən. Ancaq variantlar deyibsən. İstəyirsən variantlar da deyib. Variantlar deyib. Variantlar. İlk stadionlar hansı ölkədə tikilibdir? Əgər bu suala doğru cavab versən, sonuncu suala keçid alacaqsan. İngiltərədə, Misirdə, Yunanistanda və Çində. İngiltərə. İngiltərədə. Bəlkə fikirləşəsən, bəlkə Çində. O biri ölkələr biraz futbola o qədər maraqsız ölkələr. Söhbət ilk stadionlardan gedir. O, ola bilər həmin ölkədə heç futbol inkişaf etməsin. Ancaq stadion ilk dəfə həmin ölkədə tikilib. İngiltərə. İngiltərədə isə. Yunanistan demirsən? Yox. Misir də demirsən? Yox. Mən futbolun yaranışını demirəm, ha. İlk stadionların tikilişini deyirəm. Hansı ölkədə? İngiltərə. İngiltərə. Son qərarındır, Şahin? Bəli, bəli, İngiltərə. İngiltərə. Şahin, kənd cəmaatının sözünə güvənərək, yəni təkliflərinə, fikirlərinə güvənərək, cavablarına güvənərək, bayaqdan bəri doğru cavab verə-verə gəlir. Və bu yerdə də Şahinə kənardan İngiltərə dedilər. Şahin də İngiltərə cavabını tez söylədi. Son qərar olaraq söylədi. Əgər son qərarı da söylədinsə, oyunun qaydaları belədir, qərarı dəyişə bilməzsən. Əgər Çin desəydin Şahin, onda doğru cavab olmayacaqdı. Yaxşı ki, demədin Çin cavabını. Və orada Misir cavabı da var idi. Misiri də demədin. Onu da əcəb elədin, söyləmədin. Dedin ki, İngiltərədə tikilibdi ilk stadionlar, əslində isə Yunanistanda tikilibdi. Mən köməkli edərək dedim, bəlkə heç futbol o ölkədə o dərəcədə də inkişaf etməyib, sən isə İngiltərə deyib üstündə dayandın. Əslində Yunanistan cavabı doğru cavabı idi. Nə olar, bir də gələndə qalib olarıq. İnşallah, çox sağ ol. Onu özün də indi öyrənib bilmək böyük şey. Çox sağ olun, təşəkkür edirəm. Bax belə, bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. İnanıram ki, bu dəfə Şəmkir Eli Könüllü kəndində maraqlı məqamların şahidi oldunuz və hər biriniz bu kəndin gözəlliklərindən zövq aldınız. Hər həftənin bu vaxtı bizi izləməyi unutmayın. Bizi izləyərək Azərbaycanın gəzməli, görməli, gözəl yerlərinə piyada verilişinin vasitəsilə səfər etmiş olursunuz və bu gözəl yerlərin sakinlərinlə tanış olursunuz. Özünüz də gördünüz də bu dəfə bizi bu könüllü kəndində necə böyük qonaqpərvərliklə qarşıladılar. Mən buna görə bütün Şəmkir cəmaatına, o cümlədən könüllü cəmaatına öz təşəkkürümü bildirirəm. Çünki böyük bir qonaqpərvərliyin şahidi olduq. Bizi bu rayona, bu kəndə dəvət eləyən Emin Həsənoğluya, yəni Könüllü kənd sakini Emin Həsənoğluya öz təşəkkürümü bildirirəm. O yazdı, göndərdi, biz də onun dəvətini qəbul edərək yolumuzu məhz bu kəndə saldıq. Ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza siz də öz məktublarınızı, fikirlərinizi, təkliflərinizi, hətta suallarınızı belə yazıb göndərə bilərsiniz. Siz yazın, göndərin, biz də sizin suallarla tamaşaçılara, müsahiblərə yaxınlaşıb müraciət edək və həmçinin çəkilişlərimizi Azərbaycanın hansı yerlərində görmək istəyirsinizsə, onu da yazıb göndərə bilərsiniz. Necə ki, bugün Emin Həsənoğlu
könüllü kənd sakini bizi yazıb göndərdi və biz də onun dəvətini qəbul eləyərək yolumuzu Şəmkireli könüllü kəndinə saldıq. İndi isə gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftənin bu vaxtı yenidən görüşmək ümidi ilə. Sağ olun, gecəniz xeyrə qalsın.